Bugün studiyamıza dəvət etdiyimiz qonağımız da deməli, sentyabr ayının 14-də Londona yollanacaq. Çox fərqli əl işlərini dünya, rəngkarlıq dünyasına aşıq olan insanlara nümayiş etdirəcək. Qonağımız isə əməkdar rəssam Mehriban xanım əfəndidir. Mehriban xanım, sabahınız xeyr olsun. Hoş gördük sizi, Mehriban xanım. Biz də sizin yanınıza buyuracaq və beləcə bizim üçün də maraqlı olan məqamlara aydınlıq gətirəcəyik. Qeyd edim ki, Londonda baş tutacaq çox maraqlı bir filmin, Lilan Skripkası adlı filmin təqdimatında elə Mehriban xanımın rəsm əsərləri video installasiya formatında Bəli. Nümayiş olunacaq. Düşünürəm ki, bu premierada fərqli bir yanaşmadır. Bəli. Sizin rəsm əsərlərinizi dünya izləyicilərinə göstərəcəyik. Eyni zamanda onların o gəyin ki, üzündəki reaksiyaları görmək üçün siz özünüz də mütləq orada olmalısınız. Sabahınız xeyir, sabahınız xeyir, çox sağ olun, çox sağ olun, gözəl təqdimata görə. Bəli, çox maraqlı bir layihə gözlənilir. Artıq Amerikan diasporasından da belə bir maraq oldu ki, biz də istəyərdik bu olsun. Çünki istər rəssam orada oldu, olmadı. Yəni onun əsərləri tam maraqlı bir formatda iriləşdirilmiş, digital formatında. Təsir forması ilə. Texnologiyanın inkişafını biz burada da hiss edirik və görürük. Hətta sizin ekranın özü də bu bir müasir formadır, incəsənət formasıdır, video installasiyadır. Onlar da orada deməli montaj ustası, xarici montaj ustası üstündə dəyişikliklər, yəni ki, hansısa bir effektlər verib. İstifadə edəcək. Bəli, və bu maraqlı ona görə oldu ki, həm film çox gözəl, maraqlı bir Leylanın Skripkası adlı bizim mədəniyyəti təqdim edən, təmsil edən geniş xarici ictimaiyyət içərisində bizim Azərbaycanı həm də təmsil edən gözəl bir filmdir. Bu filmin rejissoru həm Azərbaycan, həm Amerika deməli incəsənət xadimidir. Həm rejissor, yazıcı, deməli bəstəkardır. Və bu xanım özü bəlkə də yazıcı olduğu ilə əlaqədardır, musiqiçi. Bilirsiniz, çox özü dərin bir şəxsiyyətdir və onun özündən bu ideya gəldi ki, mən istəyərim mənim ilk premyeram Londonda və istəyərim ki, sənin əsərlərin də olsun. Çünki mənə də deyir, sənin əsərlərin bu yaradıcılıqda təsiri olub. Və yeri gəlmişkən qeyd eləyək ki, Mehriban xanım, filmdə geyimlərin rəssamı da sizsiniz. Bəli, bəli. Və biz elə bil ki, bir yerdə çalışanda bizim çox maraqlı bir iş forması oldu. İstəyir, orada simvollar var idi, bir çox geyimlərdə. Ona maraqlıydı mənlə çalışmaq. Və hal-hazırda biz həmin o filmdən görüntüləri izləyirik. Düşünürəm, bəlkə də elə bu təşəbbüs oradan irəli gəldi ki, sizin əsərlərinizi qeyd etdiyiniz kimi izlədikdən sonra filmin geyim rəssamı olmağı təklif sizə olundu. Bəli, bəli. O, özü Amerikada olaraq ona mənim haqqımda göndərmişlər, əsərlərimi görüb o bu təklifi verdi ki, hə, mən çox çalışmaq istəyərdim bu xanımla. Və mənim impressiya əsərim, deməli, həmin sərgidə də installasiya formasında görsəriləcək. Bu geyim, gördüyünüz bu geyimlər, o impressiya əsərimin təsbabı bu əsərdir ki, siz indi görürsünüz. Bu əsərin mavi təsiratı çox böyük olub. İstəyir simvollarla, onun öz dediyinə görə. Mehriban xanım, çox gözəl. Bax, bu uğur münasibəti ilə düşünəm ki, hər bir Azərbaycanımızın uğuru elə, Azərbaycanlımızın uğuru elə, Azərbaycanımızın uğurudur və bunun şahidi olacaq 14 sentyabrda Londonda. Regent Street deməli sinema. Bu ilk Britaniyanın filminin nümayiş olunduğu kino ekrandır, yəni kino teatrdır. Yəni, onun özü də bir qədimi və çox tarixi bir yerdir. Yəni, kino ilə bağlı olan insanlara çox maraqlı olacaq. Həmin günü giriş mən biləni pulsuzdur, yəni dəvətlidir. Kim bizim xalqımızın nümayəndələri və ora gələ bilər. Oradakı dostlarımızla da səslənirik, buyursunlar. Londondakı soydaşlarımız. Və mən istəyərdim vurgulayam ki, Azərbaycan səfirliyi bu layihənin sponsoru sayılır, Azərbaycan diasporası və Azərbaycan təşkilatı kimi və həmçinin Amerika Yahudi təşkilatının böyük dəstəyi var bu layihədə.
Söhbət mədəniyyətdən gedirsə, söhbət hər hansı bir incəsənət nümunəsi təqdimatdan gedirsə, hər kəs səfərbər olub burada. Dəli, və düşünürəm ki, maraqlı. Böyük maraq doğuracaq. Hə. Çünki həm də bu layihəyə çox maraqlı incəsənət xadimləri qoşulub. Baş rolu Hollywood ulduzu gənc Safiya Rasinski oynayır, hansı ki indi hal-hazırda çox böyük bir maraqlı bir seriala qatılıb. Dünyanın məşhur aktrisalarındandır, baxmayaraq gəncdir. Perspektivlidir. Çox perspektivlidir. Və onun iştirakı, Sabina Rakçiyeva, Azərbaycan və Britaniyanın, deyərdim Azərbaycanın çox məşhur skripka ustasıdır ki, o qədər valeh edici skripkaçıdır. Və səsləndirmə Nigar Həsənzadə, hansı ki söz layihəsinin mədəniyyət nazirliyində çox özünü sözünü demiş, indiki zamanın çox gözəl şairəsi, onun səsləndirilməsi ilə, yəni bir çox yaradıcı quruluşçu insanlar, quruluşçu operatorumuz çox istedadlı, Nadir Mekti, Azərbaycan filminin, bəli, gözəl bir operatoru. Çox yaxşı bir yaradıcı qrup. Mehriban xanım, bax, əndə sizin belə deyək, əsərlərinizdən ibarət bir kataloq var. Çox fərqli bir əl işləri nümayiş elətdirmişsiniz. Mən istəyirəm, tamaşaçılarımıza da göstərim. Səbinə, bilmirəm, sən biraz söhbət başlamayanda. Hə, çox maraqlı bir işlərdir. Operatorlarımız zəhmət olmasa iri planda göstərək, bax, bu gözəl işləri. Bu işlərindən biraz istərdim bizə bəhs edəsiniz, Mehriban xanım. Əslində, çox qəliz işlərdir, Mehriban xanım. Sizin əl işlərinizi düşünürəm, digər rəssamlardan fərqləndirən və bəlkə də elə sizin filmin geyim rəssamı olmağınızı istəmək səbəbi də əsərlərin bu cür qəlizliyidir. Həm dünyəvilik var burada, haradasa baxırsan millilik var, şərq var, qadın zərifliyi var. Mən bir çox gözəllikləri özündə əks etdirir bu işlər. Bəli, mən... Bu maraq haradandır? Bilirsiniz, mən yenə də həmişəki kimi deyəcəm ki, bu bir vergidir. Yəni, hər bir istedadlı şəxs o vergi olanda daha rahat özünün istəyini və içində olanı göstərə bilir. Və düzgün onu istiqamətləndirəndə. Və düzgün istiqamət verilirsə ona və yaxşı məktəb keçirsə daha düzgün olur və öz üzərində işləmək. Bunlar hamısı bir vəhdət olmalıdır. Yəni, bu bir Allahın vergisidir. Mən bunu yalandan deyə bilmərəm ki, mənə kimsə dedi, gəl. Bu çox fərqli əl işləridir, bilirsiniz. Həm standartdan kənar, həm çox, necə deyərlər, vaxt, zaman tələb edən. Çox aylarla, illərlə və bilirsiniz, hər işin üzərində bir xırda işdir. Və zərgər işi, bax, siz düzdür. O qədər incəliklər var ki, Mehriban xanım, həqiqətən də. İnsanın əlində deyil, insan valeh olur və sanki hər rəsim insanla danışır, nəsə deməyə çalışır. Məncə bu daxili dünyanızdan gəlir sanki bu zənginlik. İnşallah qismət olar, sizinlə bir fotosesiya elətdirərik, əgər müsaidə olarsa. Doğrudan çox maraqlı gəldi mənə, fərqli bir dünyaya aparır insanı. Sizə uğurlar arzulayırıq, Mehriban xanım. Bu arada tamaşaçılarımız, bilmirəm, hiss elədiniz ya yox, artıq şəkillər, rəsimlər, əl işləri danışmağa başladı. Bizim söyləyəcək bir sözümüz yox, elə xanım da təvəzzökarlıqdan bizə təşəkkürlərini bildirir. Biz istərdik ki, söhbətimizin sonunda yekun fikirlərinizi eşidək bu səfər haqqında, işiniz haqqında və gələcək planlarınızdan da bir-iki cümlə bəhs etsəz yerinə düşər. Deməli, bizim yeni bir layihəmiz gözlənilir Ela xanımla. Bu ola bilər Azərbaycan-Amerika birliyi bir film olsun. Mən çox istəyərdim ki, bu layihə alınsın və mən çox təşəkkür edirəm ona ki, o bu şansı verdi ki, mən deməli, mətbuatda hər yerdə bildirirəm ki, mən axırıncı işlərimi bizim 44 gündə qazandığımız şanlı zəfərimizə bir silsilə kimi, bir qalibiyyət ruhunu göstərmək kimi belə bir layihə etmişik və mən bunu hər yerdə bildirirəm. Ki, mən bu axırıncı əsərlərimin bir çoxları indi burada görünmür. O filmdə balaca bir formatda görsədilir ki, və mən onu bir silsilə kimi bizim zəfərə ithaf eləmişəm. Bəli, siz qalib Azərbaycanımıza təmsil edirsiniz. Ən önəmlisi budur. Bu bir sevinç hissidir. Bəli, inanırıq ki, həqiqətən də bu təqdim etdiyiniz iş böyük tamaşaçı kütləsi tərəfindən bəyəniləcək və bu sizin yaradıcılığınızda yeni yolların
belə deyək, başlanğıcı olacaq. Əslində yeni əməkdaşlıqların hətta deyərdim ki, başlanğıcı olacaq. Və Mehriban xanım, arzu edirəm ki, bu sevinç hissi söylədiyiniz kimi və bu qürur hissi nəinki sizi, bütün azərbaycanlılarımızı heç zaman tərk etməsin. Hər zaman qəlbimizdə bir-birimizlə var olaq, bir olaq, hər zaman ürəyimiz, ruhumuz Azərbaycanımızla və bütün dünyamızla döyünsün. Təşəkkür edirik sizə. Çox sağ olun gəldiyiniz üçün. Əməkdar rəssam Mehriban əfəndidir və təklif edirik ki, bizimlə bərabər gözəl bir musiqi dinləyəsiniz. Çünki Azərbaycan televiziyasının solisti Fuad Musayev bizimlə bərabərdir. Buyurun. Fuad, buyur. Söz musiqinindir. Özüm kadar bu sana dayan.